Məlumata görə müvafiq təkliflə solçu Meret partiyasının lideri Tamar Zandberg çıxış edib. Məsələnin əvvəllər olduğu kimi komissiyonda deyil, parlamentin tam heyətlə müzakirəsinə iclasda iştirak edən 16 deputat səs verib. Debatların tarixi hələ ki təyin edilməyib. Bu ilin fevralında İsrail Knesseti qondarma erməni soyqırımının tanınması ilə bağlı qanun layihəsini rədd edib. Xatırladaq ki, Amerikanın İsraildəki səfirliyini Qüdsə köçürməsi İsrail-Türkiyə münasibətlərinin son dövrlər yenidən gərginləşməsinə səbəb olub.